Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Həlak olan əsgər Cavidan Məmmədli ilə Şəki rayonunda vida mərasimi keçirilir. Qafqazinfo xəbər verir ki, mərasimdə hərbiçilər və ictimaiyyət nümayəndələri iştirak edir. Cavidan Məmmədlinin cənazəsi rayon qəbristanlığında dəfn ediləcək. Rəsmi məlumata görə, Məmmədli silahla davranış qaydalarının kobud şəkildə pozulması nəticəsində həlak olub. Əsgər Cavidan Məmmədli torpağa tapşırılıb.